أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن الذين قالوا ربنا الله ثم استقاموا فلا خوف عليهم ولا هم يحزنون صدق الله العلي العظيم أعزائي المؤمنين والمؤمنات hamınızı selamlıyorum. Allah'tan dilerim inşallah namazlarınız, dualarınız kabul olsun ve bütün ibadetleriniz kalbinize rahatlık, kıyamette ise sizlerin hoşbaht olmasına ve beşli dahil olmasına sebep olsun. Bugün sizlere inşallah Kur'an ayelerine esasen kalbin teskinliği ve rahatlığı hansı emellerden elde olabilir o hakkında söhbet edelim. Söhbete başlayan önce okuduğum ayelerini tercüm edelim. Ehkab suresinin 13. ayasında Allah Teala buyurur. İnnellezine kâlu Rabbunallah. Onlar işte ki Allah da bizim Rabbimiz, bizim sahibimiz odur. Fümme istekamu. Ondan sonra hayatlarında mühkem ve işlerinde devamlı olurlar. Fela khawfun aleyhim ve lehum yahsanun. Allah'a tevekkül ettiklerine göre, işlerinde mühkem iradeli durduklarına göre onlar için korku ve narahatsızlık yoktur. Ne bu dünyada ne de ahirette. Kur'an ayelerinden 4 numune seçmişim ki, 4 emeller insanın kalbine rahatlık ve teskinlik bahş edilir. Bir-biriz inşallah sadalayın, emel edelim ve dünya sıkıntılarla rahatlaşaq. O 4 emellerden birincisi namazdır ki, İslam dininde namaz hakkında çoxlu tapışıqlar vardır. Bəqara Suresinin 277. ayəsində birinci əməl olaraq ki, insanın qəlbinə rahatlıq bəxş edir. Ona budur ki, Allah Teala buyurur, Əqamus salat və lə xovfun aleyhim və ləhum yaxsanun. Onlar ki, namaz qılırlar, onlar üçün narahatlıq yoxdur və sıxıntılıq yoxdur. Namaz qılan adam bu dünyada heç bir şey onu narahat eləməz. Namazını düzgün qılsa, Allah bəyəndiyi kimi ibadət eləsə. Və ləhum yaxsanun, qorxu olmadığından sonra narahatlıq da yoxdur ki, qiyamətdə. Görən mənim hesab kitabım nə olacaq? Bəs birinci əməl Bəqərə sözünə görə namaz qılmaqdır. İkinci əməl ki, Quran-ı Kərimin ayəsində gəlibdir. Allah yolunda infaq eləmək, Allah yolunda kömək eləmək. Amma minnətsiz kömək eləmək. Ki, Allah da Quran-ı Kərimdə buyurur Bəqərə sözünün 262-ci ayəsində. Bismillahirrahmanirrahim. Əlləzina yunfiquna əmvaləhum fi səbilillah. Onlar ki, Allah yolunda var dövlətlərindən ihsan edirlər. Münfiqun infaq edirlər. Thumma la yatba'una ma anfaqu mannan wala adan. İllədiyi yaxşılıqlardan sonra isə mannan wala azan. Minnət qoymurlar və əziyyət eləmirlər. Yəni qarşılıq gözləmirlər. Qarşılıq görməndə də narahat olmurlar. Əgər belə olsa nə olacaqdı? Wala khawfun alayhim wala hum yahsanun. Yaxşılıq edir, qarşılıq gözləməyən, minnət edən şəxs bilsin ki, dünyada narahatlığı, qorxusu yoxdur və qiyamətə də xoşbəxt olan insanlardandır. Bu ikinci əməldir ki, insan qəlbinə rahatlıq verir. Yəni, ümumiyyətlə, insanın qəlbini narahat edir, insanı stresə salır. O əməllər ki, insan bir iş görəndə kimdən sizinlə qarşılıq gözdür. Görməyəndə də narahat olur ki, heyif oldu mənim elədiyim yaxşılıq. Amma bir nəfər Allah üçün yaxşılıq eləsə, qarşılıq gözləməsə, həmişə qəlbi rahatdır ki, bilir əvəzini alacaqdır. İnsanın aldığından neçə bərabərini Allahdan alacaqdır. Bu ikincisi. Üçüncüsü budur ki, iman. Əgər bir nəfərin qəlbində imanı varsa, imanlı şəxs heç vaxt narahat olmaz, qəmgin olmaz, sıxılmaz. Ki Allah Teala Ali İmran Suresinin 149-cu ayəsində buyurur. وَلَا تَهِنُوا وَلَا تَحْسَنُوا وَأَنْتُمُ الْاَعْلَوْنَ اِنْ كُنْتُمْ مُؤْمِنِينَ Narahat olmayın, süsləşməyin, tənbəlləşməyin. Əgər bir şey alınmadısa da, وَلَا تَهِنُوا, süsləşməyin, yəni geri çəkilməyin. Gidin iradə ilə Allaha təvəkkül edə işinizi yana davam edin. İn kuntum mu'minin. İmanlı şəxslər heç vaxtı məğlubiyyətdən yəni geri qalmazlar. Əgər bir dəfə alınmadsa, ikinci dəfə təcrübə olaraq, bir dərs olaraq ibə götürərlər ki, bu işdə nəsə bir ziyan vardır və ya bu işin yolu bu yoldaymış, başqa bir yoluymuş. İmanlı şəxs heç zaman geri çəkilməz. Bir dənə ayə yenə var, Ənfal Suresinin 12-ci ayəsindəki imanlı şəxslərə Allah kömək eləyər. Qoymaz ki, onun qəlbi sıxıla və rahat ola. O ki, Ənfal Suresinin 12-ci ayəsində Allah buyurur, İdə yuha rabbəkə iləl mələikə inni məəkum. Allah təala buyurur ki, biz mələklərinə nazil edirik. İnni məəkum, biz sizinləyik. Fəfəbbitu ləzini amənu. Onlar ki, iman əhlədə onların qəlbini möhkəmlədirlər mələklər. Səulqi fi qulubi ləzini kəfərur ru'ub. Onlar ki, Allaha iman gətiriblər, imanları, imanlarına mələklər kömək edirlər, dəstək edirlər, bir hissiyatlar verirlər, bir şeylər baş verir ki, heç ondan qorxmazlar. Amma onlar ki, küfürdədirlər, imandan uzaqdırlar,
onların qəlbi həmişə rahatdır, istirabdadır və qorxudadır. Pəs üçüncü əməl bu idi ki, insan birincisi budur ki, hər bir yoluna iman gətsin, inan gətsin ki, mən bilirəm, inancım budur ki, mən tək deyəm, mənim sahibim vardır, mənə kömək edən varımdır. Bu üçüncüsüdür və dördüncüsü də budur ki, Quran-ı Kərimin ayəsində, Bəqərə Suresinin 260-cı ayəsində. Əgər qəlbin narahatsa da, dördüncü əsas məsələlərdəndir. Və çox zamanda bizim qəlbimizi narahat edən, həyatımızı sıxıntıya gətirib çıxardan məsələlər elə bulardır ki, hər nə deyirlər inanırıq. Amma Allah təala buyurur ki, xeyr, hər bir şeyə inanmaq lazımdır. Yəni bu ayədən belə istifadə eləmək lazımdır ki, bəzən insan gərək olan hadisələrin haqqını gedib özü görə, özü yəqinə çata. Yəqin onunla insan qəlbi rahatlaşır. İnsanı qorxu aradan gedir. İnsana sıxıntı üz gətirir. O cürə ki, bu ayədən bir misal gətirim sizə. Bəqərə Suresinin 260-cı ayəsində Allah təala buyurur ki, məsələnin dalınca özünüz gedin. Bir şeylər eşidəndə dəqiqləşdirməmiş qərar qəbul etməyin. O cürə ki, hətta ilahi peyğəmbər olan İbrahim əleyhissalam buyurur ki, وَإِذْ قَالَ إِبْرَاهِيمُ İbrahim ərz elədi. Rəbbi, ey mənim Rəbbim, ərini keyfə toxuyil məutə. İlahi, ey Rəbbim, nə cürə insanları sən dirildəsən? Yolda ki, bu sünnihlər nə cür diriləcəkdir? Allahdan nida gəldi ki, ey İbrahim, qala əvələm tu'min, iman gətirməyibsən mi? İbrahim əleyhissalam iman gətirmişdi. Qəlbində istəyirdi ki, yəqinliyi daha heç bir şübhə yaranmasın qəlbində. Qala bələ, Allaha ərz elə ki, ilahi, mən bilirəm ki, insanlar diriləcəkdir. Amma və ləkin ləliyyətməinlə qəlbi. İstəyirəm qəlbimə heç bir şübhə daxil olmasın. Nəfsimdən mi deyim, şeytandan mı deyim və ya insanların bəzi rəftarlarından mı deyim. İnsana çox təsir edir. Başqa insanların rəftarları imanını zəiflətmə baxımından. Burada ki, Hz. İbrahim ərz edir ki, və ləkin ləliyyətməinlə qəlbi, istəyirəm qəlbim rahatlaşsın. Allah təala cavabında buyurdu ki, İbrahim get, 4 dənə quşu öldürünə, ətlərini bir-birinə qarışdır, 4 dənə dağın üstə qoyunan, sonra çağırıcına. Çağıranı gördü ki, 4 quş olduğu kimi də gəldi, yəni üzərə çıxdılar. 4-ü də sağaldılar, dirildilər, gəlir İbrahimin yanında əyləşdilər və qondular. Yəni bu bir nağıldır, bu bir hadisədir. Bəlkə bu Allah təala Qurani Kərimdə buyurduğu həqiqətdir ki, yəni İbrahim əleyhissalamın qəlbi narahat idi, qəlbinin arasını aradan qaldırmaq üçün ki, axirətdə insanların dirilməsində ürəyində bir sıxıntı olmasın deyə bu hadisə baş verdi. Pəs Quran ayələrinə əsasən 4 əməl, 4 yol vardır ki, insanın qəlbinə təskinlik verir. Bu 4 dənəsə inşallah diqqət eləməklə, bu hər cürə hadisələrlə, hər cürə fikirlərlə dolu olan bizim dövrümüzdə bu 4 məsələ bizə kömək edir ki, qəlbimiz çox şeyə qarşı rahatsızlıqdan üzləşə bilsin. Özümüzün həyatımız hadisələrlə üzləşə bilsin. Namaz qılmaqdan, Allah yolunda kömək eləməklə ruzumuzun artmasına səbəb olan əməldir və Allaha iman gətirib bəzi məsələləri özümüzün araşdırmamızla. Bəli, əziz dinləyicilər, inşallah bu ayələrə əməl eləməklə öz həyatımızı bu dünyada və axirətdə abadlaşdıra bilərik. Ayələrdən sonra istəyirəm inşallah Əhl-i Beytdən bir iki hədisdə deyim ki, insanın qəlbini nə rahatlayır. İki dənə hədisdə deyim, inşallah bundan da sözümüzü yekunlaşdıraq. Qala Rəsulullah, Həzrəti Peyğəmbər buyurur ki, insanın qəlbinə rahatlıq verər. Nədir ona rahatlıq verən əməl? Buyurur ki, əs-sidq tuməninətun və kidbu reybətun. İnsanın düz olması, düz danışması ona rahatlıq verər. Çünki düzgün adam heç vaxt qorxmaz. Və kidbu reybətun. Amma yalan danışmaq insana şək, şübhə və qorxu gətirər. Pəs düz danışmaq insanın qəlbinin rahatlığına səbəb olar. İkinci də hədis ki deyim, İmam Sadiq əleyhissalamdan ki, Əhl-i Beyt məşrəbinin ən çox hədisləri İmam Sadiq əleyhissalamın dövründə yayıldı və bütün hər yerə çatdırıldı. İmam Sadiq əleyhissalam buyurur ki, insanın qəlbinin rahatlığı üçün bir dənə zikr öyrədim mən İslam ümmətinə. O da budur ki, mən qalə fi kulli yevmin mi'ətə mərrə, hər kəs gündə 100 dəfə deyə ki, la havlə və la quvvətə illa billah, hər kəs 100 dəfə bu zikri desə, Rəfəəllahu bihə ənhu səb'inə nəvən minəl bəla. La havlə və la quvvətə illə billah zikri onun həyatından 70 dənə bəlanı uzaqlaşdırar və uyəssiru həl həm və onun 70 dənə səhvləri ona rahat qəbul elətdirər. İnsanın qəlbi böyüyər, böyüməsi kömək elək ona üzləşdiyi hadisələr və bəlalar və səhvlər onun üçün ağır gəlməz. Ağır gələn hadisələr insanın qəlbini sıxar və insanın cürbəcür xəstələrlə üzləşməsinə səbəb olar. Bu hədis Səvabül Əmal kitabının
162. səhifəsində gəlmişdir. Bəli, əziz dinləyicilər, qardaşlar, babacılar, hamısını duasıyıq. İnşallah bu Quran-ı Kərimin ayələrinin və Əhl-i Beytin 2 dənə hədisinə diqqət eləməklə bizim bu dövrümüzdə olan çoxlu hadisələrə qarşısında qəlbimizi rahat saxlaya bilərik və həyatımızı rahatlıqla davam eləyə bilərik. Və salamu aleykum və rəhmətullahi və bərəkatuhu.